Reket jurnalistikası həmişə mövcud olub, amma həssas dönəmlərdə və həssas mövzularda cinayetin bu forması daha da vüsət alır. Hansısa mətbu orqanın vəsiqəsilə dələduzluq və şəxsi mənafədən istifadə indi də şəhid mövzusuna toxunub. Əslində hamımıza toxunur, çünki bu şəhid mövzusudur. Məlum problem Mətbuat Şurasının da diqqətindədir. Şuranın sədri Əflatun Amaşov bununla bağlı ciddi tədbirlər görüləcəyini deyir. Xəbər portalları artıq məlumatlar yayıb var. Təqribən biri yox, üç nəfər şəhid ailəsindən söhbət gedir və onların çəkilişi ilə bağlı dediklərinə görə və hələlik məndə səhih məlumat yoxdur və onların özləri də Informa Xəbər TV rəhbərliyi, əməkdaşı həmin xanım öz televiziyalarında bəyan edirlər ki, bunlar böhtandırlar, bu sayı hadisə baş vermir. Əlbəttə, bu sayı hadisələr birbaşa hüquq mühafizə orqanlarının işi ola bilər. Çünki haradasa pul verilib, pul alınıb. Mətbuat Şurası yalnız məsələləri media müsahibəsində araşdıra bilər, öz qiymətini verə bilər. Əlbəttə, bu bizim diqqətimizdədir. Bu hadisə baş verər verməz. Biz yerli icra hakimiyyətinin nümayəndələri ilə, daha doğrusu icra başçıları ilə əlaqələr saxlayırıq. Onlarla maraqlanırıq ki, kimlər gəlir rayonlara? Çünki rayonlarda çəkiliş olarkən mütləq onlar yerli icra orqanlarında qeydiyyatdan keçirlər. Və onlar müəyyənləşdirirlər ki, şəhidlər kimlərdir? Onların ailələrini, telefonlarını əldə edirlər. Bizə, hələ bizdə də tam məlumat yoxdur. Biz baxacaq, görək, bu sayı hallar baş verirmi? Əlbəttə, əgər bu dəqiqdirsə, baş veribdirsə, utanç gətirici bir faktdır. Bir insan ki, gedib, əlbəttə, bir insan ki, gedib vətən üçün şəhid olur, bir ana ki, öz evladını vətəni qorumağa göndərir, şəhid anasıdır. Belə bir məqamda belə ilgənçilərə yol vermək ümumiyyətlə bağışlanan deyil. Mütləq hüquq mühafizə orqanları bu məsələləri diqqətə saxlayıb, günahkar tərəf cəzasını almalıdır. Mətbuat Şurasının sədri onu da qeyd etdi ki, şurada yaradılan komissiya ayrı-ayrı vətəndaşlardan 17 minə yaxın şikayət daxil olub. Şikayətlərin kifayət qədər hissəsi reket ilə bağlı olub ki, ayrı-ayrı insanlar əvvəldən qəzet yaradırdılar, qeydiyyatdan keçirirdilər. İndi isə ayrı-ayrı insanlar xəbər portalları yaradırdı. Bir gündə yaratmaq olar, siz burada vurguladınız. Bəli. Və bunların məqsədləri cəmiyyəti məlumatlandırmaq deyil. Məsələn, hər hansı bir iqtisadi bir qrup var, o qrupun maraqlarını susturmaq üçün bu sayaq vasitələrdən istifadə edirlər. Hətta elə adam var idi ki, təqribən ailəliklə 30-a yaxın qəzeti var idi. 30-a yaxın xəbər portalı var idi. Qızın var idi bir neçəsi, öz həyat yoldaşının, qudasının, kimlərin. Mənim yaxşı yadımda var, 2007-ci ildə məsələ gündəmə gələrkən Azərbaycan jurnalistlərinin qurultayıydı. Və qurultayda biz bu məsələni təhlil etdik və reşkikilə qarşı mübarizə komissiyası yarandı. Biz araşdırırıq. İndi də şikayətlər gəlir, biz baxırıq və biz belə qərara gəldik ki, bu vaxta qədər nə olub-olub. Hələlik biz Qarasiyanı dayandırıq, ləğv edirik, ancaq komissiya qalır. Bundan sonra hansı kütləvi informasiya bahsedilər ki, əgər biz onlara kütləvi informasiya bahsedilər desək, hansı saytlar reşkikilə məşğul olacaqsa, biz onları yenidən Qarasiyaya salacaq. Əflatun Amaşov bildirdi ki, Mətbuat Şurası sifarişli və qərəzli media ilə mübarizəni daha da gücləndirəcək. Həmin şəxslər həm də hüquq mühafizə orqanlarının əməkdaşları tərəfindən də ciddi şəkildə cəzalandırılacaqlar.